Bugün o çərşənbəsidir. Yanardağda alov ta qədimdən ərşə qalxır. Bugün bahara doğru günəş yavaş-yavaş torpağı qızdırır, onu isindirir. Ocaq səadətdir. Od çərşənbəsində tonqal qalayarlar. Od hərarətdir. Hərənin adına bir şam yandırarlar, xonça bəzəyərlər. Od şəfadır. Tonqal qalayıb onun üstündən tullanarlar ki, ağrı acımız odda yansın. Ocağınız gür, qazanınız qaynar olsun. Oduna nur çilənsin, ocağın nurlu olsun, ocağın qaralmasın. Ocağınız odlu, süfrəniz dadlı olsun. Od bölünməz. Oddan pay verməzlər. Odlar yurdu. Od çərşənbəniz mübarək.